Azərbaycan türklərinin dövlətçilik tarixi. Güney Qafqazda yerləşən Azərbaycan Respublikası hal-hazırda Azərbaycan türklərinin yeganə dövlətidir. Ancaq bizim xalqımızın tarixi yalnız indiki sərhədlərdə deyil, İraq, Suriya, İran, hətta bəzən Hindistan ərazilərini əhatə edib. Bu cür möhtəşəm və cəmiyyətimizin mühüm hissəsinə az tanış olan tarixi səhifələrimiz bizim üçün güclü ilham mənbəsi olmalıdır. Əziz izləyicilər, gəlin bu videomuzun vasitəsilə keçmişimizə qayıdaq və bütün bizim əcdadlarımızın əlləri ilə qurulan dövlətləri yadımıza salaq. Öncədən deyim ki, bizim videomuzda ancaq təsdiqlənmiş və neytral tarixi mənbələr istifadə olunacaq. Yəni, bu filmimizdə hər bir millətdə olan, heç bir tarixi mənbələrə əsaslanmayan tarixi teoriyalara toxunmayacaq. Və həm də qeyd edim ki, bu filmimiz kanalımızda rus dilində də var. Çünki öncədən biz öz kökünü unutmaq yolunda gedən rus dilli soydaşlarımıza və tariximizlə maraqlanan digər xalqlara tariximizi çatdırmaq məqsədini tutmuşduq. Ancaq sonra gördük ki, bu formatda bizim dilimizdə videolar yoxdur. Bundan əlavə, videoda işlədilmiş mənbələrin böyük hissəsini biz özümüz xarici dillərdən tərcümə etmişdik və türkçəmizdə bizdən başqa onlarla heç kəs paylaşmayıb və beləliklə biz videomuzu daha mükəmməl şəkildə gətirərək türkçəmizdə etmək qərarına gəldik. Azərbaycan Respublikasında dövlət qurucu etnos Azərbaycan türkləridir. Tarix boyu Azərbaycan türkləri əsasən Azərbaycan Respublikası, Güney Azərbaycan, Türkiyənin şərqində, Gürcüstanın cənubunda, cənub şərqində, mərkəzi bölgələrində və Dağıstanın cənubunda yaşayırlar. Bundan əlavə, Azərbaycan türklərinin bir hissəsi olan Qaşqaylar İranın cənubunda, Türkmanlar Suriyada və İraqda, Qızılbaşlar adı altında tanınan millətimizin başqa bir hissəsi Xorasanda və Əfqanistanda, İranı adı altında tanınan daha bir hissəsi isə Özbəkistanın Səmərqənd bölgəsində yaşayırlar. Oğuzların, Səlcuqların başçılığı altında 11-ci əsrdə indiki İran, Azərbaycan və Anadolu ərazilərinə axını Oğuz türklərinin bu regionlarda hökmranlıqlarının başlanması ilə nəticələndi. Bizans tarixçisi Nikita Honiat yazır ki, sürüləri ilə zəngin olan Səlcuqlar ərazi ehtiyacı ilə rastlaşıb öz yurdlarını tərk edərək bütün ailələri ilə Rum ərazilərinə daxil olmağa başladılar. Novoseltsev, Paşuto və Çirepnin Puti razvitiya feodalizma adlı kitabda isə bu cür yazırlar. Səlcuq imperiyasının yaranmasından başlayaraq, Oğuzlar bütün İran ərazisinə yayıldılar, lakin əsasən Kiçik Asiya və Azərbaycanda məskunlaşdılar. Maraqlıdır ki, Rus türkoloqu Nikolay Baskakov «Kvaprosu o klasifikasiya türkskih yazıkov» adlı kitabında əski Osmanlı dilini, müasir Türkiyə türkçəsini, Azərbaycan türkçəsini və Səlcuq dilini özünü Oğuz-Səlcuq alt qrupuna, Türkmən dilini isə Oğuz-Türkmən alt qrupuna aid edir. Fransız tarixçisi Claude Cayen Azərbaycan ərazisinin Səlcuq imperiyasında rolunu bu cür qiymətləndirir. İrəli, türklərin az sayda məskunlaşdığı ərazilərə gedən türklər üçün iqtisadi baza Azərbaycan qalır və daha sonra bu sözlərlə davam edir. İran və Anadolu türklərinin arasında olan əlaqə xətti əsasən Azərbaycandan və ikinci növbədə Diyarbəkirdən keçirdi. Qeyd etməliyəm ki, Oğuzların qərbə axınından öncə Qazaxstan ərazisində Oğuz Yabğuluğu adında bir Oğuz dövləti mövcud idi. Türkiyəli tarixçi Yılmaz Öztuna bizə bu cür rəqəmləri gətirir. Əgər 11-ci əsrdə Oğuz Yabğuluğunda 24 şəhər və bir neçə milyon əhali var idisə, 13-cü əsrdə bu dövlətin ərazisində yalnız 4 şəhər qaldı, çünki Oğuzların mühüm hissəsi Anadoluya və yaxın şərqə köç etdi. Səlcuqlardan sonra Azərbaycan ərazisini əhatə edən növbəti türk dövləti Eldənizlilər və ya Azərbaycan Atabəylər dövləti kimi tanınan dövlət olub. Bu dövlətin qurucusu Şəmsəddin Eldəniz Qıpçaq köklü bir qul olub və Səlcuq imperiyasında əhəmiyyətli xidmətlərindən sonra öz dövlətini qurub. Azərbaycan Atabəylər dövləti 90 ilə yaxın varlığını sürdürüb və Orta Asiya türklərindən olan Cəlaləddin Xarazimşahla savaşın nəticəsində məhv olub. Atabəylər dövlətinin paytaxtları Naxçıvan, Təbriz, Ərdəbil və Həmədan şəhərləri olub.
Atabəylər dövlətindən sonra iki güclü Oğuz tayfalarının tayfa birlikləri olan Qaraqoyunlu və Ağqoyunlu dövlətləri gəlir. Bu dövlətləri yaradan tayfalar haqqında tarixçi Mikluxa Maklay belə yazır. Sonradan Qızılbaş adlanan tayfalar əvvəllər ardıcılıqla Azərbaycan və İran ərazilərində hökmdarlıq edən Ağqoyunlu və Qaraqoyunlu dövlətlərini yaradan tayfalarla dil və mənşə baxımından qohum idilər. Maraqlıdır ki, hələ Səfəvi şahlarının dini fəaliyyətindən öncə Qaraqoyunların üst təbəqəsi də Şiə idi. Minors bu barədə belə yazır. Qaraqoyunlara gəlincə, aydındır ki, onlar sadəcə kobud güc vasitəsi ilə deyil, başqa bir vasitə ilə hegemonluğa can atırdılar və onların öz tərəfdarlarını şiəliyin üzərində birləşdirmək cəhdlərindən Səfəvilərin sələfləri kimi qiymətləndirmək mümkündür. Həmin müəllif, həmçinin Qaraqoyunlu hökmdarlarından biri olan Cahanşahın şeirlərinin dilini Azərbaycan türkçəsi olduğunu qeyd edir. Bütövlükdə götürdükdə, Cahanşahın şeirlərinin dili bugün Azərbaycan türkçəsi adlanan Güney Türkman dialektləri qrupuna aiddir. Hindistan ərazisində Qütbşahilər sülaləsinin banisi olan Sultanqulu Baharlı da Qaraqoyunlulardan idi. Bunu daha ətraflı Minorski yazır. Bizə Cahanşahın böyük qardaşı İskəndərin soyunu nəzərdən keçirmək qalır. İskəndərin digər oğlu Əlvən Həmədana köçdü və 3 nəsil sonra nəvəsi Sultanqulu Hindistana, Bəhmanilər sarayına qaçdı. Sonradan o onların varisi oldu və yeni Şiə, Qolkondalı Qütbşahilər sülaləsinin banisi oldu. Onun haqqında rəvayət edilir ki, 12 imamlıq əqidəsinin əsası Səfəvilər tərəfindən qoyulmadığını və onun ailəsinin bu əqidəyə hətta Qara Məhəmmədin və Qara Yusufin dönəmində belə etiqad etdiyi ilə öyünürdü. Qara qoyunlardan sonra səhnədə onlarla qohum olan ağ qoyunlar peyda olur. Dövlətin hökmdar sülaləsi Oğuz Bayandur tayfasından çıxmışdı və Qaraqoyunlu türkmənlərindən fərqli olaraq Ağqoyunluların üst təbəqəsi sünni idi. Bunun sübutunu Fəzlullah İbn Ruzbihan Hüncinin əsərində tapmaq olar. Onlar pis hərəkətləri və mülhidlərə ünsiyyət üzündən cəhənnəmin qapısına çatan bir çox Qaraqoyunlulardan fərqli, heç vaxt səhv inanclara qapanmamışdılar. Heç bir Bayandur, İlhadın, Rəfsin və Mütəziliyin qurbanı olmamışdır. Qızılbaş dövləti və ya dövlət Qızılbaş, Qaraqoyunlu və Ağqoyunlu dövlətlərinin davamı idi. Mikluxa Maklay açıqcasına Səfəvi dövlətinin həm Qaraqoyunlu və Ağqoyunlu düşmanlarının xələfi sayıldığını, həm də Fars dövləti olmadığını qeyd edir. Orta Asiyada 16-cı yüzillikdə Səfəvi dövlətinə 15-ci yüzilliyin Qaraqoyunlu və Ağqoyunlu dövlətlərinin varisinə kimi yanaşma təkcə müəyyən siyasi tendensiyaların təzahürü deyil, həmçinin real əsaslara malik idi. Başqa sözlə desək, Səfəvi dövləti nə Fars dövləti idi, nə də Fars dövləti sayılırdı. Səfəvilərdən bəhs edərkən Səfəvi imperiyasında Azərbaycan türkçəsinin rolunu qeyd etmək lazımdır. Biz o faktı nəzərə almalıyıq ki, təxminən 977-ci ildən 1925-ci ilə qədər, yəni təxminən 1000 il ərzində türk və manqol sülalələri İranda hakim olublar. Fars dilində türk sözləri əsasən idarəçilik, dövlət, qanun, ordu, savaş, zireh və qənimət terminləridir. Türk dili döyüşçülərin və sarayın dili idi. Dehli, yəni Türk Hindistanının sarayı Farsı danışdığı halda Səfəvi dövlətinin rəsmi dili Azərbaycan türkçəsi idi. Səfəvilərdən sonra Oğuz Qızılbaş Əfşar tayfasından çıxan sülalənin hökmranlıq dövrü başlayır. Əfşarlar bu gün də Azərbaycan türklərinin bir hissəsidir. Həm Azərbaycan Respublikasında, həm İranda, həm də Əfqanistan Qızılbaşlarının tərkibində. Rus müəllifi Qalibakin bu tayfanı belə təsvir edirdi. Əfşarlar türk-tatar tayfaları arasında həm say, həm də silahlı qüvvələrin tərkibində iştirak baxımından ən əhəmiyyətli tayfadır.
Çoxu iki yerdə, Azərbaycanda Urmiya gölünün şərq sahili boyunca və Həmədan Kirmanşahın arasında, İraqla Luristan və Kəngavərin sərhədində məskunlaşıb. Əfşar dövlətinin banisi Nadir Şahın erməni katolikosu Kritasi ilə Azərbaycan türkçəsində dialoqları günümüzə qədər gəlib çatmışdır. Bundan başqa, Aronov və Aşrafyan Nadir Şah Əfşarın dövləti adlı əsərində belə yazırlar. Nadir, Urmiya ətrafında yaşayan Əfşar tayfalarını öz tərəfinə cəlb etmək üçün tayfa başçılarını kəndçilərim deyə ürəklərini aldı. Əfşarlardan sonra digər türk tayfasının Qacarların hökmdarlıq dönəmi gəlir. Qacarlar İranda qurulan son türk dövləti idi. Onlardan sonra hakimiyyətə Fars sülaləsi olan Pəhləvilər gəlir. Qacar sülaləsinin banisi Ağa Məhəmməd Qacar öz Qacar boyu haqqında Buxara əmiri Şah Murada göndərdiyi məktubda bu cür yazır. Bütün cahan Adəm və Həvvadan gəlir. Və əgər turanlı xaqanlara həşəmətlə öyünmək xastırsa, bizim budağımızda həmin kökdən gəlir. Qacar Noyonun nəsli manqıtdan aşağı deyil, bizim şanlı və hürmətli tayfamız hətta Sulduz, Cəlayir və Özbəkdən də üstündür. Şükürlər olsun Yaradana ki, Turan və İran, Bizans və Rusiya, Xatay, Xotan və Hindistan mülklərini Ul Türk sülalələrinə bəxş etmişdir. John Malcolm bu cür yazıb. Öz Tatar və ya onların adlandırdığı kimi Türk soykökləri ilə qürur duyan Qacarlar bu anlamda öz dədə-baba adət-ənənələrini qoruyub saxlayırlar. Hal-hazırki kralın babası Məhəmməd Hüseyn xan türkmən başçısının yanında sığınacaq tapanda taxt uğrunda mübarizə aparacaq nəsli dünyaya gətirmək üçün gərəkli dərəcədə uca soydan deyil deyə onun qızı ilə evlənməkdən məğrurcasına imtina etmişdi. Fransız arxeoloqu Victor Bérard Azərbaycan türklərinin Qacar dövlətindəki rolunu belə qiymətləndirirdi. Qacar hələ də İranda ağalıq edən hər növ türkün başçısıdır və türk dili hələ də ordu və idarə etmə dili olaraq qalır. Bu ağa türklərə benefisiyalarını yerli əhalinin üsyanından müdafiə edəcək bir şah lazımdır. Benefisiyaların sahibləri ayrılmaq istəyən kimi hər biri öz malikanəsində rəiyyəti və köçəriləri özü ram etməli olacaq. Həmin müəllif həmçinin belə qeyd edirdi. Nazirlər və bölgələrin qubernatorları, Azərbaycan türkləri və digər manqıllaşmışlar özü bir vaxtlar Astrabad diyarında köçən Azəri türkü olan Türk Qacarın imperiyadakı əsas ortaqlarıydı. Lady Shale bu cür yazır. Sarayda farsça dövlət mərasimlərində işlədilir. Lakin digər vaxtlarda 2 və ya 3 min kişi və qadın şahzadəyə çatan şah ailəsi, dədə-babalarının Çin və ya hətta Pekinin qapısından gətirdikləri dildən həzz alır. Məsələn, Nəsrəddin Şah Qacar taxta keçəndə farsça heç bilmirdi. Öncə də söylədiyim kimi, Qacarlar türk əsillidirlər və eləcə də Azərbaycan dili türkçənin bir qoludur. Bu səbəbdən Nəsrəddin Şah taxta keçəndə farsça güclə danışırdı. John Malcolm Smith bu cür yazırdı. İran tarixinin son minilliyi Turan dövrü, türklərin və monqolların hökmranlıq və köçərlərin hegemonluq çağı adlandırmaq olar. Və Qacarların dövründə farsların bu imperiyada vəziyyətindən bu cür yazırdılar. Bugün farslar burada da Lur, Kürt və Türk millətləri ilə əvəz olunaraq tədricən yox olub gedən millətdirlər. Fars millətinin və fars dialektlərinin tədricən yox olmaqlarının nə qədər çəkəcəyini təxmin etmək çətindir. Avropa mədəniyyətinin tədricən yayılması və kommunikasiyaların yaxşılaşdırılması ilə onlar fövqəladə sürətlə yox ola bilərlər. Ancaq bildiyiniz kimi bu baş vermədi, çünki İranda hakimiyyəti 1925-ci ildə fars olan Pəhləvi sülaləsi ələ keçirdi.